Konstitusiya və suverenlik ili çərçivəsində qəbul edilmiş ölkə prezidenti cənab İlham Əliyev tərəfindən Milli Məclisə təqdim edilən amnistiya qərarı 19 dekabr 2025-ci il tarixdə qəbul edilərək müstəqillik dövründə ölkəmizin ən geniş miqyaslı qərarı kimi tarixə düşmüşdür. Bu qərara əsasən 20 minə yaxın şəxsə amnistiyanın tətbiq ediləcəyi, 5 mindən çox şəxsin azadlıqdan məhrum etmə cəzasından azad ediləcəyi gözlənilir. Bu yanaşma onu göstərir ki, dövlət öz tarixi yaddaşına və milli yaddaşına, tarixi ədalətə münasibətini bir daha nümayiş etdirir. Amnistiya aktının tətbiqi zamanı humanist yanaşma və məhkumların hüquqlarının qorunması əsas prioritetdir. Bütün bu atılan addımlar insan hüquqlarına göstərilən rəğbətin, insan hüquq azadlıqlarının ölkəmizdə ali dəyərə sahib olduğunun nümunəsidir, göstəricisidir. Ölkə prezidenti cənab İlham Əliyev tərəfindən həyata keçirilən humanist cəza siyasəti, cəzanın fərdləşməsi istiqamətində atılan addımlar bu gün müasir çağırışlara və beynəlxalq standartlara uyğun həyata keçirilir. Qarışıq rejimli cəza çəkmə müəssisəsində də amnistiya aktı mərhələli şəkildə tətbiq olunur. Burada 128 məhkuma akt şamil olunub. Azadlığa buraxılması nəzərdə tutulan 57 nəfərdən 35-i artıq azadlığa buraxılıb. İlk mərhələdə sərbəst buraxılanlar arasında qadınlar, yaşlı şəxslər və əcnəbi vətəndaşlar da var. Cənab Prezidentimizin Allah canına dəyməsin. Allah onun üzünümüz can sağlığı versin. Bu amnist məsələsində 2 ay 4 günümüz qaldı da bizi affı verdi, ailəmizə, uşağımıza qavuşdurdu, hamımızı sevindirdi. Türkiye Cumhuriyeti vatandaşı olarak Azerbaycan Cumhurbaşkanlığından öncelikle teşekkürlerimi ve sonsuz minnetlerimi duyarım. Allah prezidentimizin canını sağ eləsin, çox gözəl müntəbir bir addım idi. Allah cəmi ustaqların hamısının qapını açıq eləsin, çox gözəl, əla. Prezidentimizə biz bu amnistiya münasibətilə öz minnətdarlığımızı bildiririk. Bu xalqı sevindirdi, bu bir alın yazısıdır, kimisə alın yazısıydı olmuşdu. Allah prezidentimizi, dövlətçiliyimizi qorusun, Allah bayrağımızı həmişə uca eləsin. Amnistiya Azərbaycan Respublikasının Milli Məclisi tərəfindən qəbul edilmiş müvafiq akt əsasında həyata keçirilir. Aktın icrası zamanı cinayətin xarakteri, cəzanın müddəti və məhkumların davranışı da nəzərə alınıb. Qərarın 2.2-ci bəndində nəzərdə tutur ki, deməli, ehtiyatsızlıqdan cinayət törətmiş şəxslər 5 ildən artıq olmayan müddətə azadlıqdan məhrum etmə cəzasından məhkum olunmuş şəxslərdir ki, yəni bunlar ilk olaraq azad olunurlar. Bu maddəyə əsasən 22 dekabr 2025-ci il tarixdə cəzaçəkmə müəssisəsindən azad olunan məhkumlar bu kateqoriyaya aiddir. Digər olaraq cəzaçəkmə müəssisəsindən qərarın növbəti bəndindən, yəni 2.3-cü bəndində nəzərdə tutulur ki, cəzasını 1 ildən artıq olmayan şəxslər azad edilsin. Yəni, az ağır cəza törətmiş şəxslərə aiddir bu. Qərarın digər maddələrində nəzərdə tutulduğu kimi, ağır cinayət törətmiş məhkumlarda cəzasını 1 ildən artıq olan şəxslərin də cəzası 6 ay azaldılır. Həmçinin amnistiya çərçivəsində azadlığın məhdudlaşdırılması cəzasına məhkum edilmiş 95 nəfər cəzadan tam azad edilib. Azad edilən şəxslər cəmiyyət üçün böyük təhlükə törətməyən əməllərə görə məhkum olunmuş və qanunvericilikdə nəzərdə tutulan şərtlərə cavab verdikləri üçün amnistiyadan yararlanıblar. Milli Məclisin qəbul elədiyi amnistiya aktına mən də şamil olunmuşam. Buna görə prezidentimizə dərin təşəkkürümü bildirirəm. Bugünkü gün amnistiya mənə də şamil oldu. Ölkə rəhbərliyinə dərin minnətdarlığımı bildirirəm. Bu il gələn il hər kəsə düşərli olsun, hər kəs xatasız, bəlasız firavan yaşasın. Böyük ictimai təhlükə törətməyən və az ağır cinayət törətdiklərinə görə azaddan məhrum etmə cəzasına məhkum edilmiş, həmin cəzadan şərti olaraq vaxtından əvvəl azad edilmiş və ya cəzası təxirə salınmış şəxslər barəsində müvafiq məhkəmələrə icra məmurları tərəfindən təqdimat verilir. Hal-hazırda amnistiya aktının icrası ilə bağlı Naxçıvan Muxtar Respublikası Ədliyyə Nazirliyinin yerli icra və probasiya qurumlarında qanunvericiyə uyğun olaraq icra tədbirləri davam etdirilir. Amnistiya aktının icrası yalnız azad etmə qərarlarının qəbulu deyil, həm də qanuni icra mexanizmlərinin dəqiq və koordinasiyalı tətbiqi üzərində qurulur.
Qərarın 2.6, 2.8, 2.9, 2.10, 2.11-ci maddə bəndlərinə əsasən azadlığın məhdudlaşdırılması, islah işləri, ictimai işlər, əsas cəza kimi müəyyən vəzifə tutma və ya müəyyən fəaliyyətlə məşğul olma hüququndan məhrum etmə, böyük ictimai təhlükə törətməyə görə 3000 manatdan artıq olmayan cərimə cəzasına məhkum edilmiş şəxslər qərarın tətbiq edildiyi günə ödənilməmiş cərimə məbləği 3000 manata qədər olan şəxslər barəsində də amnistiya aktı tətbiq edilir. Aktın icrası Naxçıvanda da humanist dövlət siyasətinin hüquqi və sosial nəticələrini aydın şəkildə nümayiş etdirir. Azadlığa qovuşan şəxslərin ailələrinə və cəmiyyətə qayıdışı cəza siyasətində ədalət və humanizmin bir-birini tamamlayan prinsiplər olduğunu bir daha təsdiqləyir. Samiq Nuriyev, Təxminə Babayeva, Namiq Abbasov, NTV Xəbər.